Valla kardeş. Sel geldi daha. Vardık arkadaşlar. Dünən akşam saatlerinden intensiv yağan yağışlar Masallı rayonunun Alvadı kəndindən keçən İnadlı çayın və Bədəlan, Molloba, Boradigah və Rüdəkənar kəndlərində olan su ötürücü kanalların daşmasına səbəb olub. Nəticədə sel suları əkin sahələrinə və təsərrüfata ziyan vurub. Dünən gecə saatlerinden ərazidə işler devam etdirilir. Fövqəladə Hallar Nazirliyinin xilas ediciləri kiçik həcimli gəmilər vasitəsilə kəndlərdə köməksiz vəziyyətdə olan 20 nəfəri təxliyə ediblər. Salam qardaş. Nətər oldu bu hadisə? Aha. Yorğun daşıda su aparır səni. Ay dedə, suyun səviyyəsi düşüb ha?